teleaparıcı, Həyat Fondunun rəhbəri Hacı Nuran Hüseynovun xəstəxanaya yerləşdirilməsi, daha sonra şou-biznes nümayəndələrinin kütləvi şəkildə onu ziyarət edərək şəkilləri sosial şəbəkələrdə paylaşması bir mənalı qarşılanmayıb. Son olaraq onun yatdığı palataya sürpriz olaraq ponicizli at gətirilməsi sosial şəbəkələrdə böyük müzakirələrə səbəb olub. Bu hadisə eyni zamanda Hacı Nuranın müalicə olunduğu Ege Hospitalın fəaliyyətini də gündəmə gətirib. Hacı Nuranın müalicə müddətində palataya at gətirilməsi tibbi norma və xəstəxana qaydalarının pozulması deməkdir. Ümumiyyətlə, hospitalda heyvanın daxil olması gigiyenik sanitar nəzarətə uyğun deyil. Bu, həm də xəstəxanada müalicə olan digər xəstələrin hüquqlarının kobud şəkildə pozulmasıdır. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Səfayə Əhmədova məsələ ilə bağlı Femidaza açıqlama verib. Tibb müəssisəsinə at da daxil olmaqla hər hansı heyvanın gətirilməsi gigiyenik cəhətdən düzgün deyil. Lakin burada özəl klinikadan söhbət gedir və Səhiyyə Nazirliyi bu məsələni yalnız şikayət olduğu halda araşdırır. Hazırki durumda Nazirliyin məsələ ilə bağlı hər hansı göstəriş verməsi gözlənilən deyil. Belə hallarda tibb müəssisəsi özü məsuliyyətli olmalı, gigiyenik və epidemioloji normaları gözləməlidir.